Ben bildirdik ki, videolar silinmişdi və bundan bağlı vəsadət ekspresinin kesilməsinin bağlı vəsadət verildi. Və hakim qalxdı müşavirə, qaydanır dəhalde ki, vəsadət təmin olunmur və köçdün maddi suhtdan araşdırılması. Hansı ki, bir çox hala vəsadətlər vardı, icazə verməli vəsadətlərin elan edilməsinə hətta icazə verməli. Bundan sonra da işin sonunda arzuda bir iki cümlə oxudu və dedi ki, ümumiyyətlə iş yekunlaşdı və çıxışlara keçirdi. Və ona bildiyəndə ki, ümumiyyətlə sübutlar elan, yazılı sənətlər elan olmadı, deyir ki, hamısını elan edim. Bundan sonra da biz təbii olaraq məhkəmə prosesinin bu formada kesilməsinə kesildiği için müdafiə tərəfi vaxt istemedi ve bir mənə bildirdi ki, ne karar kabul etsin kuzlarda, çünkü məhkəmə prosesi qanunu ağla girmez səviyyədə pozub. Öyle Tohu ve son söz için vaxt verir, sabah saat 11'e kadar. Yani ben böyle məhkəmə prosesinden yüzleşmemiştim, birinci fiilim. Yani ben de hürmetli həmkarımın fikirlerini dəstəkləyirəm ve təsdiq edirəm. Ümumiyyətlə, məhkəmə bizim bir çox vəsadətlərimiz vardı, çarpaz dindirmələr vardı, şahidlərimiz vardı. O məsələyə dair vəsadətləri təqdim etməyə imkan vermədi. Dərhal sənədlərin tədqiqinə keçdi. Bir iki cümlə ilə kifayətləndi ki, sanki sənədlərin hamısını oxuyub, hamısı sənədlər oxumadı, tədqiq etmədi, elan etmədi. Tofiq bəyin ifadəsi dinlənilmədi. Eyni zamanda iş o qədər sürətlə getdi ki, vəkillərin belə deyim də, son çıxışının dinlənilməsi üçün, vəkillərin üçün müdafiə çıxışının dinlənilməsi üçün lazım vaxt vermədi və nəticə olaraq məhkəmə təhqiqatı yekunlaşdırdı, sənədlərin elanını yekunlaşdırdı, hansı ki orada 3 cildli iş idi, o iş 3 cild işi 2 dəqiqə, 2 cümlə oxumaqla yekunlaşdırmaq mümkün deyildi. Eyni zamanda telefona baxış da oldu. Telefona baxış zamanı bəlli oldu ki, Tofiq bəyin iddia etdiyi video oradan silinib. Biz o videonun bərpa olunması mümkündür Google Drive üzərindən. Və bu texnologiya hal-hazırda buna imkan verir. Biz o yönünə də vəsadət verdik. Onu da təmin etmədi. Hansı ki, hesab edirdik ki, həmin video, iddia olunan video varsa, ümumiyyətlə bu işi alt-üst edəcəkdi. Yəni nəticədə mən də vəkil yollaşımının fikirlərindən qatılıram. Yəni, ilk dəfədir belə məhkəmə prosesi görürəm. Yəni, təəssüf edirəm, bir sözü. Dövlət ittihamçısının çıxışı nədən ibarət oldu? Hansı cəza? Yəni, hansı cəzanı istəyir? Ciddi rejimli cəza çəkmə müəssisəsində cəzasını çəkməklə 4 il 6 ay. Cəza istədi, məhkəmə prosesi sabah saat 11-ə təxirə saldı Tofiq bəy üçün. Sabah saat 11, saat 11-də son söz imkanı yarattı. Tofiq bəy iddia etdi ki, bu vaxt çox azdır. Çünki vəkillərimlə də məsləhətləşməliyəm. Bugün gördüyünüz kimi proses artıq gün ikinci yarısıdır və iş gününün sonuna təsadüf edir. Sabah görüşmək imkanımız da yoxdur. Səhər tezdən özünü gətirəcəklər. Nəticə olaraq müdafiə hüququ çox şəkildə pozuldu. Yəni təsəvvür edin, istintaqa 3 ay, 4 ay, 5 ay vaxt ayrılır. Amma bizim üçün adi bir vəsadətin verilməsinə belə imkan yaradılmır. Siz çıxış üçün vaxt istədiniz, vermədi ya? Yəni istənilən halda biz hesab etdik ki, istəsək də belə verməyəcəkdi. Çünki məhkəmə harasa tələsirdi. Yəni sadəcə bir Azərbaycan vətəndaşı kimi, mən bunu yurdşünas kimi demirəm, vətəndaşı kimi təəssüf edirəm. Yəni bu qədər. Yəni çox məyusam, təəssüf edirəm. Yəni